Əziz dostlar, xoş gördük. Hal-hazırda biz Keçlə qəsəbəsindəyik. Nizami rayonu Keçlə qəsəbəsi məscidin yanında. Ekskluziv 2 həyət evi, super dizaynda olan həyət evimiz satışa çıxıb. Hal-hazırda sizi evlə tanış eləyəcək. Gördüyünüz 2 mərtəbəli 4 otaqlı həyət evidir. Qabancıqla yığılmış. Daxil olacaq həyətə inşallah sizi yaxından tanış eləyəcək. Gedək. Daxil olaq içəri həyətə. Görürsünüz, polisə bağlı mühafizə xidməti var. Mühafizə sistemi var, yəni polislə bağlı. Və daxil oluruq həyətə. Haradasa 3 sot yarıma yaxın torpağın içində inşa edilmiş 2 mərtəbəli həyət evi ilə sizi tanış eləyək. Qabancıqla yığılıb görürsünüz. Tam ideal formada və həyətə girəndə sol tərəfdə belə bir qaraj tipli yer düzəldilib. Yəni, həyətə rahat bir 5-6 maşın rahat girər, yəni bunun ikisi rahat bura girər. Bir 4 maşın da həyətə çox rahatlıqla girə bilər. Görürsünüz, sağda ağaclar əkilib. Super yerdə, əsas odur ki, yeri möhtəşəmdir. İndi mən birazdan evin içi ilə sizi tanış eləyəcəm dostlar. Bütün kondisioner sistemi ilə təchiz olunub, görürsünüz. Və həyətdə sanitar qovşaq və bir neçə qardrob otağı tikilib. Moydadır da var. Görürsünüz, avtomatik darvazadır. Və daxil olaq evin içinə. Daxil oluruq, bura tambordur və giriş içəri super təmirli zalımızdır, görürsünüz. Möhtəşəm və modern dizaynda pilləkən qalxır ikinci mərtəbəyə. Baxın. Əşyalı da satıla bilər, təbii ki, danışıqdan asılıdır. Və zaldan mətbəxtə daxil olmaq üçün qapı var birbaşa, giriş mətbəxtdir. Super mebel ilə təchiz olunub, zövqlə, baxın. Və tam parça frizilin tərkibli aboy vurulub. Yəni, sırf özləri üçün təmir olunub, keyfiyyətdir. Və mətbəxtin içindən sanitar qovşağa giriş var. Tanış edək sizi sanitar qovşağla görürsünüz. Böyük bir sanitar qovşaqdır. Tam ideal formada. Və qalxaq ikinci mərtəbəni sizlə tanış eləyək. Qalxaq ikinci mərtəbəyə. Və qalxırıq ikinci mərtəbə, görürsünüz. Qalxan kimi böyük bir zaldır. Baxın, super bir formada hazırlanıb. Və zaldan spanilərə keçid var. Burada bir spanilidir. Super yığılıb. Baxın, gözəl. Füsunkar mebellər. Bəh, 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 bəh. Çox zövqlü sahibi var evin. Qəşəng təmirlətdirib. Bahalı aboylarla, bahalı mebellə və spanilən çıxırıq yenə zala. Solda görürsünüz hamam tualetdir, sanitar qovşaq. Tam ideal formada, tam təmirli. Və keçək ikinci spaniyə. İkinci spanilimizə. Spanilər də çox böyüdür, yəni genişdir, əladır. Və ikinci spanilimizdir, işıqların yandıraq. Görürsünüz, tam ideal formada. Bura detski otaq kimi nəzərdə tutulub. Super mebellərlə təchiz olunub. Allah qorusun.
Ümumi evimiz 220 kvadratdır, 2 mərtəbəli. Deməli, 4 otaqdan ibarətdir. Yəni, 2 spalini, 1 zal yuxarıdadır, sanitar qovşaqdan bir yerdə. Və 1 zal, mətbəx, sanitar qovşaq birinci mərtəbədədir. Yeri çox super yerdir, mən deyərdim. Yəni, ideal formada tikilən də bir evdir. Yəni, dosta, tanışa və əsl həyat evi axtaranlar üçün məsləhətli bir evdir. İnşallah ki, real fikirli izləyicilərimiz baxmaq istəsə, müraciət eləyə bilərlər. Və qiymət 200 min manatdır. Yerinə görə çox superdir. Burada torpağın sotu 40 mindir. Keçlə qəsəbəsidir, şəhərin mərkəzidir. Belə dostlar, inşallah fikri ciddi olan şəxslər aşağıdakı nömrələrə zəng eləsinlər. Təşəkkür edirik.